Bilik fayda vermək üçün qazanılmalıdır. Bugün də bu qazancı əldə etməyə çalışacağıq. Hər vaxtınız xeyir. Addım addım qrup yarışlarını yekunlaşdırırıq. Bugün hətta ilk yarım finalçının adına aydınlıq gələ bilər. Bizi izləyin və suallarımıza cavab verməyə çalışın. Təşkilatı dəstək Bilik Körpüsü. Yarın finalı adlayacak ilk komandanın məhz bugün bilinəcəyini heç də təsadüfən demədim. Çünki iştirakçılarımızdan biri qrupda keçirdiyi iki oyunda da qalib gələn və bugün qalib gəlməklə növbəti mərhələyə birbaşa vəsiqə qazana biləcək. Tovuz şəhər Mahir Ələhbərov adına tam orta məktəbin komandası. Və üçüncü oyununa çıxan və ilk oyunda qalib gələ bilməyən, lakin ikinci oyunda özlərini toparlayıb, qalib gələn, rəqibləri isə naftalanlılar idi. Onlara qalib gəldilər və bugün Tovuzlarla qarşılaşırlar Gəncə şəhər 14 nömrəli orta məktəb. Çox gərgin bir mübarizənin şahidi olacaq. Amma əvvəlcə hər bir iştirakçını bir daha yaxından tanıyaq. Tovuz şəhər Mahir Ələhbərov olaraq tam orta məktəbin şagirdi Hüseynova Sveta. Sveta müalicə işini... Müalicə işi fakültəsini seçirsən sən. Müalicə işində sənə daha çox nə maraqlı? Burada məsələ üçün oftalmologiya var, pediatriya var. Sənə hansı maraqlı? Pediatriya. Pediatriya. Onun açıqlamasını yəqin ki, bilirsin. Nədir açıqlaması? Yəni... Uşaq əkin. Uşaq. Uşaqlara belə baxıram ki, marağım çoxdur. Alqışlayaq və uğurlar sənə gələcək həyatında. Qasımova Leyla, sən neçənci qrupa hazırlaşsan? Üçüncü qrupa. Hansı ixtisasa gələməsiniz? Müəllimlik üzrə. Müəllimlik. Nəyə görə sən müəllimliyi seçirsən? Bir çox qızlarımız üçün. Arzumdur. Hansı müəllim? Azərbaycan dil ədəbiyyatı. Azərbaycan dil ədəbiyyatı və komandanın Azərbaycan dil ədəbiyyatdan olan suallarda kömək ümidi sənsən. Elə deyilmi? Alqışlayaq Leylanı. İbrahimov Taleh səfir olmaqsınız. Hansı ölkədə səfir olmaqsınız? Bu tanımış ölkələrin birində. Yəni, çox belə Azərbaycanla qarşılıqda mövqədə yüksək beynəlxalq səviyyədə mübarizə aparan dövlətlərdir. Məsəl üçün, Azərbaycanı Rusiyada məsəl səfir olmaq istəyirəm, çünki Azərbaycan orada mövqeyini qollamaq istəyirəm. Çünki Ruslar tərəfindən Azərbaycanın çox haqqı tapdalanır, bunun qarşısını almaq istəyirəm. İnşallah bu arzuma çatıram. İşdir, birdən qismət oldu, sənə getdin Madagaskarda səfir oldun, onda necə? Ola bilər. Ola bilər, razı olarsan. Mozambik, Madagaskar fərqi yoxdur və yaxud da Rusiya. Alqışlar. Əsas odur ki, layiqli təmsil edəcən Azərbaycanı və Əsədli Cavid dövlət idarəçiliyi maraqlıdır sənə. Xalqın üçün çalışmaq istəyirsən. Ötən buraxılışlarımızda belə bir açıqlama verdin. Yaxşı, sənə Tovuz şəhər icra hakimiyyətinin başçısı vəzifəsi versələr. Rayonunuzda nəyi dəyişərdin və daha çox nəyə diqqət yetirərdin? Bildiyimiz kimi, bir çox rayonlarımız artıq inkişaf etməyə başlamışdır. Bu, cənab prezident İlham Əliyevin səyləri nəticəsində ölkələrə hər bir rayon üçün yardım ayrılır və onların gözəlləşdirilməsinə diqqət yetirir. Amma buna baxmayaraq, yenə də bəzi işlər olur ki, burada qalan onları davam etdirib, daha da inkişaf etdirib, mükəmməl etmək. Bildiyimiz kimi, çox zamanlar öncə həddindən artıq Tovuz rayonu, bəlkə də digər rayonlardan çox zəngin rayonuydu. Amma zaman keçdikcə bir müddətdən sonra rayonun inkişafında bir balaca ləngimələr oldu. Bunu yenidən dirsəldib, digər rayonlardan üstün etməyə çalışaram. Məsələn, hansı sahələrə diqqət yetirərdin? Hansı sahələr? Ən çox bildiyimiz kimi, bu zaman üçün təhsil ən əhəmiyyətlidir. Yəni, tam məktəblərdə strukturları tam yenidən yeniləyib, tam mükəmməlcəsinə şagirdləri rahat təhsil ala biləcəyi səviyyədə yönətməyə çalışaram. Alqışlar, Cavid Əsədli, Tovuz şəhər Mahir Ələhbərovdan tam orta məktəbin şagirdləri idilər və rəqib komanda Gəncə şəhər 14 nömrəli orta məktəbin şagirdləridir. Alafverdiyeva İlahə, həkim olmaq istəyirsən? Nə həkimi? Kardiyoloq. Kardiyoloq? Bilirsən yəqin ki, bunun açıqlaması. Ürək həkimi. Ürək həkimi. Nəyə görə ürək orqanı sənə maraqlıdır? Nə bilim. Bəlkə də əsas orqan da ona görə elə deyilmi? Ola bilər. Alqışlayaq. Bizim gələcək ürək həkimimizdir. Müraciət edə bilərsiniz. Və növbəti iştirakçı Zamanov Rəşad. Neftçi olmaq istəyirsən. Böyük hünər tələb edən bir peşədir. Əminsən, sən bunun öhdəsindən gələcəksən deyə. Bəli, inanıram. İnanırsan.
Qəbul imtihanlarına hələ var. Bəlkə ixtisasını peşənə hələ dəyişəsən, gələcək peşənə. Yox, məqsədim oradır. Əminsən? Bəli. Alqışlayaq. Gələcək neftçimiz və Abdurrahmanov Heydər. Turizm və otelçilik ona maraqlıdır. Bu sahə ölkəmizdə getdikcə daha çox dinləyir. Yəqin sən ona görə seçibsən. Elə deyilmi? Ümumiyyətlə belə deyək də, məsələn, otel administratorun vəzifəsini bilirsən. Bəs bu sahədə sənə nə maraqlıdır? Yəni konkret hansı işlə məşğul olmaq istəyirsən? Otel idarə etmək. Otel idarə etmək. Otel idarə etmək. Mən əminəm ki, sən bu işin öhdəsinə gələcəksən, sadəcə vaxt və zaman tələb olunur. Və sonuncu iştirakçı Gəncə məktəbində Mənsurov Etibar polis olmaq istəyirdi. Amma deyəsən artıq fikrindən daşındın. İndi nə olmaq istəyirsən? Hüquqçu. Hüquqşünas. Nəyə görə? Polis maraqlı idi elədir. Amma olmadı, bəzi işlərə görə hüquqa yönəldim. Bilmək olar mı hansı işlərə görə? Sənət qabdından keçə bilmədim ona görə. Ha, sənət qabdından. Artıq gecikdin, mən belə başa düşdüm. Və hüquqşünas olmaq istəyirsən. Gələn buraxılışımızda ola bilərmi ki, yenə fikrin dəyişsin? Yox. Artıq hüquqşünas qəti qərarındır. Vəzifəsini bilirsən yəqin ki, hüquqşünasın. Əsl hüquqşünas necə olmalıdır? Konstitusiyanı, qanunları düzgün bilməlidir. Və ədalətli olmalıdır. Alqışlayaq. Hər iki komandanın iştirakçılarını bir daha yaxından tanıdıq və vaxt itirmədən mən yarışmamızın qaydalarını izah edirəm. Regional mərhələmiz, yəni qrup mərhələmiz 3 turdan ibarətdir. İlk turda mən iştirakçılara variantlı və hər 9 fəndən 2 sual səsləndirəcəm. İkinci turda isə seçimə uyğun olaraq suallar səsləndiriləcək. Üçüncü turda isə mən sualları səsləndirirəm və hansı komanda düyməciyi tez basarsa, o komanda da cavab vermə hüququ əldə edir. Hazırsız? Başlayaq. Alqışlarınızla ilk turun ilk sualına keçirəm. Bu sual Azərbaycan dili fənnindəndir. Sual isə belə. Cümlələrdən hansında durğu işarəsi səhv qoyulub? Bura gəl, ey adam. Ah, bu günləri də mi görəcəkdim? Bu günlər keçmədi, ay töhfə. Ey, bura gəl. Cümlələrdən hansında durğu işarəsi səhv qoyulub? Bura gəl, ey adam. Ah, bu günləri də mi görəcəkdim? Bu günlər keçmədi, ay töhfə. Yoxsa, ey, bura gəl. Hər iki komanda belə düşünür ki, bura gəl, ey adam variantı səhvdir. Yəni, burada durğu işarəsi səhv qoyulub. Kim izah edə bilər burada durğu işarəsi? Yəni, söhbət təbii ki, vergüldən gedir. Vergül harada olmalıdır? A variantında bura gəl, ey adam da əsasən burada bura gəl xitab axırda verilmişdi. Ona görə gəldən sonra olmalıdır. Gəldən sonra olmalıdır. İkinci də düzdür. B variantında ah bu günləri də mi görəcəkdim? Burada ah xitab kimi gedir. Bu günlər keçmədi. Üçüncü də bu günlər keçmədi. Ay töhfə. Burada ay töhfə xitab kimi gedir. Üçüncü, dördüncü də ey bura gəl. Burada da xitab kimi gedir. Düzdür, doğru. Bura gəl, ey adam. Tamamilə doğrudur. Hər iki komanda ilk sualda aktivlərinə bir xal əlavə etdilər. İkinci suala keçirəm. Yenə Azərbaycan dilindən olan sual belədir. Zaman əlaqəli təbəsiz mürəkkəb cümlənin tərkib hissələri əsasən hansı bağlayıcılar vasitəsilə bağlanır? Və, nə, nədə, həm, həmdə, amma, ancaq, lakin, fəqət, o cümlədən hətta fəqət, yoxsa, lakin, yoxsa, çünki. Zaman əlaqəli təbəsiz mürəkkəb cümlənin tərkib hissələri əsasən hansı bağlayıcılar vasitəsilə bağlanır? Və nə, nə də, həm, həm də. Hər iki komanda belə cavab verdi. Amma ancaq, lakin, fəqət. Cavab belə deyil. Məhz onların seçdiyi kimidir. Doğrudur. Hər iki komandan alqışlayırıq. Bu dəfə də aktivlərinə bir xal əlavə edirlər. Üçüncü sual. Ədəbiyyatdandır. Sual isə belədir. Ömər Faiq Neymənzadənin ilk çap olunmuş kitabı sizcə hansıdır? Milliləşmək, mən kiməm?
qəribə qutu, yoxsa dəvət? Ömər Faiq Neymənzadənin ilk çap olunmuş kitabı. Milliləşmək, mən kiməm, qəribə qutu, dəvət. Komandaların həmfikirliyi davam edir və bu komandalar düşünür ki, sualın cavabı dəvətdir. Bu dəfə də yanılmadılar, cavab doğrudur. Ömər Faiq Neymənzadənin ilk çap olunmuş kitabı məhz dəvət adlanır. Ədəbiyyatın ikinci sualına keçirəm. Sual isə belədir. Həm klassik şeir, həm də xalq aşıq şeiri formasında əsərlər yazmış şairlər hansı cərgədə doğru verilib? Məhəmməd Əmani, Molla Vəli Vidadi, Məsihi Sahib Təbrizi, Molla Pənah Vaqif Qövsi Təbrizi, Sahib Təbrizi, Məhəmməd Əmani. Həm klassik şiir, həm də xalq aşıq şiiri formasında əsərlər yazmış şairlər hansı cərgədə doğru verilib? Və nəhayət, fikirlər müxtəlif oldu bu dəfə. Məhəmməd Əmani, Molla Vəli Vidadi cavabını Gəncəlilər, Sahib Təbrizi Məhəmməd Əmani cavabını isə Tovuzlular verdi. Həm klassik şiir, həm də xalq aşıq şiiri formasında əsərlər yazmış şairlər hər iki iştirakçının variantına var idi Məhəmməd Əmani və Molla Vəli Vidadi. Cavab belə idi. Gəncəllər bu dəfə yalnızca doğru cavab verdilər və keçid alaq biologiya fənninə. Sual isə belədir. Xaçıçəklilər fəsiləsinə aid olan bitkilər hansı sırada düzgün verilib? Kələm, xardal, noxud, badımcan. Kələm, xardal, turp, sarılıq otu. Xiyar, kartof, kələm, turp. Xiyar, üzüm, badımcan, ərik. Xəçiçəklilər fəsiləsinə aid olan bitkilər hansı sırada düzgün verilib? Kələm, xardal, turp, sarılıq otu. Hər iki komanda düşünür ki, məhz bunlar xəçiçəklilər fəsiləsinə aid olan bitkilərdir. Ümumiyyətlə, xəçiçəklilərin tərifini kim deyə bilər mənə? Xaçiçəklər fəzləsi olan ləçəklər xaç şəklində olduğuna görə belə adlandırılmışdır. Xaçiçəklərin deməli ki, formulu kasacıq 4 ədəd, ləçək 4 ədəd, ilkəçi 6 ədəd, bunlardan 4-ü uzun, 2-si qısa, dişicik də 1 ədəddir. Burada deməli əsasən növləri kələm, turp, deməli xardaldır, sarılıq otudur, quşəbbəyidir növlər vardır. Deməli burada birinci variantda noxud əsasən paxlanlar fəsiləsinə aiddir. Badımcan çiçəklərə, sonra ikinci variantda hamısı doğrudur. Üçüncü variantda xiyar badımcan çiçəklərə daxildir. Bir də ki kartof da badımcan çiçəklərə daxildir. Dördüncü variantda da xiyar və badımcan çiçəkləri, ərik gül çiçəklərinə, üzüm fəsiləsinə daxildir. Alqışlayaq. Çünki cavab tamamilə doğrudur hər iki komanda. Bu dəfə də aktivinə bir xal əlavə edir. Görək, biologiyanın ikinci sualına iştirakçılar necə cavab verəcəklər? Diqqətli olun. Şəkil dəyişmə elmi dildə necə səslənir? Rüşeym, kutikula, xitin, metamorfoz. Şəkil dəyişmə elmi dildə sizcə necə səslənir? Şəkil dəyişmə elmi dildə rüşeym adlanır. Desəydiniz, səhv etmiş olardınız. Metamorfoz tamamilə doğrudur. Növbəti fənnə keçirəm. Söhbət informatika fənnindən gedir. Hər iki komanda diqqətli olsun. İnformatikadan olan sual belədir. Alqoritmin determiniklik xassəsi dedikdə nə nəzərdə tutulur?
nəticəvilik, müəyyənlik, kütləvilik, sonluq. Alqoritmin determinliklik xassəsi dedikdə nə nəzərdə tutulur? Nəticəvilik, müəyyənlik, kütləvilik yoxsa sonluq? Alqoritmin determinliklik xassəsi dedikdə gənc əllər müəyyənlik başa düşürlər. Tovuzlar isə sonluq. Sualın cavabı isə müəyyənlik. Yalnız gənc əllər bu sualımıza doğru cavab verdilər və aktivlərinə bir xal əlavə etdilər. İnformatikanın ikinci sualına keçirəm. Kompüterin potensial imkanları və effektli işi hansı sistem mikroskemindən asılıdır? Mikroprosesor, yaddaş qurğuları, şin sistemi, kontroller. Kompüterin potensial imkanları və effektli işi hansı sistem mikroskemlərindən asılıdır? Mikroprosesor, yaddaş qurğuları, şin sistemi yoxsa kontroller? Sualın cavabı fərdi kompüterlərin düşünən beyni olub, ana plata üzərində yerləşir. Ədədlər üzərində hesab məntiq əməllərini və idarəni həyata keçirir. Söhbət yaddaş qurğularından deyil, mikroprosesordan gedir. Cavab belə idi. Gəncəllər informatikanın ikinci sualına da doğru cavab verdilər. Tarix fənninə gəldik çatdıq. Hər iki komanda diqqətli olsun. Tarixdən olan sual. Albaniya böyük ərazilər itirdi. Amid döyüşü nəticəsində, Kadisiya döyüşü nəticəsində, Həmədan döyüşü nəticəsində, yoxsa Ziraf döyüşü nəticəsində? Albaniya böyük ərazilər itirdi. Sizcə bu döyüşlərin hansında? Tovuzlar lövhəciklərində, hətta orada izah da yazıblar. Amma gəncəllərin izahı mənə maraqlıdır. Var mı? Buyurun. Amid döyüşündə Alban hökmdarı Urnay və Şapur qələbə qazandı. İtirilmiş torpaqlar geri qaytardı. Kadisiya döyüşündə burada Albaniya heç bir torpaq itirməyib. Sasanilər tərəfindən ərəblərlə müharibə edib. Həmədan döyüşündə isə birinci Həmədan döyüşü Sasani ərəb, ikincisində isə Albaniya mövcud deyildi. Dizraq döyüşündə də biz Urnay və ikinci Şapur Roma tərəfindən məğlub olunaraq torpaqla itirilmişdi. Bəs bu döyüşün nəticəsində hansı torpaqlar itirildi? Tovuzlar. Şəkəsin Kolt Girdiman vəlayətlərdir. Bunun geri qaytarılması 387-ci ildə burada Roma ilə Sasanilər arasında bağlanmış müqavilə əsasında erməni çarlığı ləğv edilir. Bunun ərazilərə iki dövlət Sasanilər və həmçinin burada Roma arasında bölünür. Döyüş nəsəncə ildə olub? 371-ci ildə. 371, tamamilə doğrudur. Məhz Ziraf döyüşü nəticəsində Albaniya böyük ərazilər itirdi. İkinci suala keçirəm tarix fənnindən. Diqqətli olun. Daha əvvəl baş verəni göstərin. Ərzincan barışığının bağlanması, Zaqafqaziya komissarlığının yaranması, Batum müqaviləsinin bağlanması, yoxsa xüsusi Zaqafqaziya komitəsinin yaranması. Daha əvvəl baş verən hadisə hansıdır? Xüsusi Zaqafqaziya Komitəsinin yaranması cavabını hər iki iştirakçı seçdi. Digərlərini kim izah edər mənə? Ərzincan başı 1917 5 dekabr, Zaqafqaziya Komissarlığı yarandı 1917 noyabr, Batı müqaviləsi 1918 4 iyul, Xüsusi Cənubi Zaqafqaziya Komitəsi də 1917 fevral inqilabından sonra martda. Martda? Tovuzların əlavəsi var mı? Siz də onlara tamamilə razısınız. Mart ayında Noyabr inqilabına qədər. Xüsusi Zaqafqaziya Komitəsi 9 Mart 1917-ci ildə tamamilə doğrudur. Hər iki iştirakçı komanda bu sualımıza doğru cavab tapa bildi.
Coğrafya fənnə keçirəm. Sual isə belədir bu fənnən. Mineral ehtiyatlar kasıb olduğu halda güclü metallurgiya sənayesine sahip olan ölkələr. Amerika Birleşmiş Ştatları, Hindistan, Norveç, Japonya, Rusya, Fransa, Kanada, Cənubi Afrika Respublikası. Mineral ehtiyatlar kasıb olduğu halda güclü metallurgiya sənayesine sahip olan ölkələr hansılardır? Norveç, Japonya. Hər iki komanda belə düşünür və onlar əmindirlər ki, mineral ehtiyatlar bu ölkələrdə kasıb olduğu halda güclü metallurgiya sənayesinə sahibdirlər. Amerika Birləşmiş Ştatları, Hindistan deyil, Norveç, Japonya. Tamamilə doğrudur. Coğrafiyanın ikinci sualı da var. Diqqətli olun, sual belədir. Qala altı mineral bulağı yerləşir. Abşeronda, Naxçıvanda, Siyazende yoxsa Kəlbəcərde? Qala altı mineral bulağı bu rayonlardan hansında yerləşir? Abşeronda, Naxçıvanda, Siyazende yoxsa Kəlbəcərde? Fərqli fikirlər var. Gəncə şəhər 14 nömrəli orta məktəbi düşünür ki, qala altı mineral bulağı Naxçıvanda yerləşir. Siyazəndə cavabını isə Tovuzlar verdi. Ümumiyyətlə, bu müalicəvi bulaqda kimsə olub mu? Deyəsən, Tovuzların ətraflı izahı var, elə deyilmi? Buyurun. Bildiyimiz kimi Abşeronda Şıx Suraxanıdır, mineral sular. Naxçıvanda Siraf Bayxır Badamlı. Siyazəndə qala altı, Kəlbəcərdə çox məşhur olan isti su. Siyazəndə isə qala altı mineral bulağı var, belə düşünürsünüz. Həqiqətən cavab belədir. Siyazəndə yerləşir və müalicəvi əhəmiyyəti var. Fizika fənnə keçirəm. Hər iki komanda diqqətli olsun. Fizikadan olan sual belədir. Elektronların neytral atomlarla və ya molekullarla birləşməsi nəticəsində əmələ gəlir. Mənfi iyonlar, müsbət iyonlar, protonlar, neytronlar. Elektronların neytral atomlarla və ya molekullarla birləşməsi nəticəsində əmələ gəlir. Mənfi iyonlar, müsbət iyonlar, protonlar, yoxsa neytronlar. Elektronların neytral atomlarla və ya molekullarla birləşməsi nəticəsində mənfi iyonlar yaranır. Tamamilə doğrudur. Hər iki komanda bu sualımıza birlikdə doğru cavab verdilər. Fizikanın ikinci sualına keçirəm. Görək, bu suala iştirakçılar necə cavab verəcəklər? Onu da qeyd edim ki, səhv cavab olacağı təqdirdə hər iki iştirakçı komanda tərəfindən o zaman auditoriyadan kimsə sualımıza cavab vermək hüququ əldə edir. Sual belədir. Sönən rəqslərin amplitudu zamandan asılı olaraq necə dəyişir? Hər periyoddan bir, iki dəfə artır. Rəqs sönənə qədər davamlı olaraq artır. Dəyişməz qalır. Rəqs sönənə qədər davamlı olaraq azalır. Sönən rəqslərin amplitudu zamandan asılı olaraq necə dəyişir? Rəqs sönənə qədər davamlı olaraq azalır. Cavabını verdiniz. Bəlkə artırdı. Əslində cavab rəqs sönənə qədər davamlı olaraq azalır. Hər iki komanda aktivinə bir xal əlavə edir fizikanın ikinci sualında. Gəldik çatdıq kimya fənninə. Sual isə belədir. Hansı sırada yalnız bərk oksidlər verilib? Karbon, oksigen 2, kükürt O3, azot O.
Kalsiyum O, demir O, mis O. Kalsiyum oksigen, mis oksigen, karbon oksigen 2. Azot oksigen, karbon oksigen, baryum oksigen. Hansı sırada yalnız berç oksidler verilir. Yalnız berç oksidler, kamanalar düşünür ki kalsiyum oksigen, demir oksigen, mis oksigendir. Auditoriya razıysa onları alkışlayabilir. Demek cevap doğrudur. Kimyanın ikinci sualına geçirəm. Her iki komanda dikkatli olsun. Sualımız belədir. Müvafiq olarak 3-cü ve 5-ci dövrün elementleri olan silisium ve galay atomlarında elektronların yerleştiği energetik seviyelerin sayı hansı halda uygun olarak düzgün gösterilip? 4, 5, 3, 5, 4, 6, 2, 4. Müvafiq olarak 3. ve 5. dövrün elementleri olan silisium ve galay atomlarında elektronların yerleştiği energetik seviyelerin sayı hansı halda uygun olarak düzgün gösterilip? 4, 5, 3, 5, 4, 6, 2, 4. Silisium ve galay atomlarında elektronların yerleştiği energetik seviyelerin sayı gənclər düşünür ki 3 ve 5'dir. Tovuzlar ise 4-5 cevabını verdiler. 3-5 cevap belaydı. Gənclər yalnızca bu sualımıza doğru cevap verdiler. Nəhayət geldi çatdıq. İlk turun sonuncu fənninə. Söhbət riyaziyyat fənninə gedir. Sual belədir riyaziyyatdan. Koordinat müstəvisində A, mənfi 2, 5 nöqtəsi Y bərabərdir X düz xəttinə görə simmetriyada hansı nöqtəyə keçir? 5, mənfi 2, mənfi 2, mənfi 5, 5, 2, 2, 5. Koordinat müstəvisində A nöqtəsi Y bərabərdir X düz xəttinə görə simmetriyada hansı nöqtəyə keçir? 4 müstəvisində A nöqtəsi Y bərabər düz xəttinə görə simmetriyada 5 və mənfi 2 nöqtələrə keçir. Tamamilə doğrudur. Hər iki komanda belə cavab verdi və yanılmadılar. İlk turun sonuncu sualına keçirəm. Riyaziyyatın ikinci sualı. İkinci turda belədir. Məhz bu sualdan sonra mən ilk turun nəticələrini açıqlayacağım. Diqqətli olun. Avtobus kənddən 50 kilometr məsafədə yerləşən şəhərə yola düşdü. 30 dəqiqə sonra onun arxasından taksi yola düşdü. Taksinin sürəti avtobusun sürətindən 5 kilometr saat çoxdur. Hər iki avtomobilin şəhərə eyni vaxtda çatdığını bilərək, avtomobillərin sürətini kilometr saatla tapın. 20 və 25, 25 və 30, 40 və 45, 15 və 20. Avtobus kənddən 50 kilometr məsafədə yerləşən şəhərə yola düşdü. 30 dəqiqə sonra onun arxasından taksi yola düşdü. Taksinin sürəti avtobusun sürətindən 5 kilometr saat çoxdur. Hər iki avtomobilin şəhərə eyni vaxtda çatdığını bilərək, avtomobillərin sürətini kilometr saatla tapın. İlk turun sonuncu sualında cavablar müxtəlifdir. Tovuzlular 20 və 25 cavabını seçdilər. İzah edə bilərsinizmi? Necə hesabladınız bunu? S kimi eyni məsafəyə getdiklərinə görə S hər ikisində bərabərdir. S bərabərdir, V vuraq T-dir. V müxtəlif olduğunu, müxtəlif deyil. Bildiyimiz kimi birinki 30 km, 5 km çox olduğuna görə X plus 5 km götürürük. Bu zamanlar bir-birinə bərabər edilir, qırağa çıxarıq və bölünən zaman hər ikisi eyni ədədə bölünən rəqəmi götürürük. Və nəticədə cavab 20 və 25 alınır.
Tamamilə doğrudur. Tovuzlular yalnızca bu sualınıza doğru cavab verdilər. Və beləliklə mən ilk turun nəticəsini açıqlayıram. Sözlərimiz belədir. Tovuz şəhər Mahirə Ləhbərov adına tam orta məktəb. Səsləndirdiyimiz 18 sualdan 14-ünə doğru cavab verdim. Alqışlar, 14 xal. Gəncə şəhər 14 nömrəli orta məktəbsə, 18 sualdan 16-sına doğru cavab verdi. 16 xal. Hesab 14-16-dır. 2 xal fərqi var. Amma bizi qarşıda daha 2 tur gözləyir. Ümumilikdə 18 sual. Beləliklə, biz ilk turun qalibi ilə başlayırıq ikinci tura. İkinci turun qalibi Gəncə şəhər 14 nömrəli orta məktəbdir. Buyurun, sizin ilk seçiminiz nədir? Tarix fənni seçirik. Diqqətli olun, tarixdən olan sualımız belədir. 1612-ci il 17 oktyabr Sərab sülhünün şərtlərinə görə Səfəvilər rusların tikdirdiyi hansı qalanın dağıdılması haqda Osmanlı sultanının əmrinə mane olmamalı idilər. 1612-ci il 17 oktyabr Sərab sülhünün şərtlərinə görə Səfəvilər rusların tikdirdiyi hansı qalanın dağıdılması haqqında Osmanlı sultanının əmrinə mane olmamalı idilər. Bu Terek qalası idi. Terek qalası. Rəqib komanda nə düşünür? Bəli, düz deyil. Tovuzlular da onlarla razıdır. Söhbət Terek qalasından gedir. Tamamilə doğrudur. Gənclər ilk seçimini etdilər, tarix fənnini seçdilər və sualımıza doğru cavab tapdılar. İndi isə Tovuzların növbəsidir. Buyurun. Coğrafiya. Diqqətli olun, coğrafiyadan olan sual. Onu da qeyd edim ki, əgər səhv cavab olarsa, cavab vermə hüququ rəqib komandaya keçəcək. Onlar da səhv verərsə, auditoriyadan kimsə sualımıza cavab verə bilər. Coğrafiyadan sualımız belədir. 150 litr okean suyunda neçə qram duz var? 150 litr okean suyunda neçə qram duz var? Bizim cavabımız əsasən duzluq bərabərdir, promil vuraq su ilə tapılır. Əsasən okeanda burada litr verildiyinə görə su verilmişdir. Ancaq okeanda duzluq isə 35 promil götürülür ümumilikdə. Bu da duzluq vuraq qramla ifadə elədiyimiz üçün duzluq bərabərdir. 1000-də 35 vuraq su 150, o da 150 min olacaq. Burada da 3-0 getdi, 35-də 150-yə vuranda 5250. 5250 qram. Rəqib komanda. Həm fikirik. Razı olsun. Həqiqətən bir hesabladı sizdə. 150 litr okean suyunda 5250 qram duz var. Tamamilə doğrudur. Tovuzlular düzgün fikirləşdilər və doğru cavabı tapdılar. Növbəti seçim yenə Gəncəllərdədir. Buyurun. Azərbaycan dili fənni. Azərbaycan dili fənni. Sual belədir. Amma yaman quru odundu ha. Nümunədə hansı köməkçi nitq hissələri işlənib? Amma yaman qurun odunda nümunədə hansı köməkçi nitq hissələri işlənib? Biz burada iki köməkçi nitq hissəsi var, amma qarşılaşdırma bağlayıcısı hada qüvvətləndirici ədat. Qarşılaşdırma bağlayıcısı və qüvvətləndirici ədat. Tovuzlular nə düşünür? Tam onlarla razıyıq fikrimiz. Tam onlarla razısınız. Amma mən düşünürəm ki, burada qarşılaşdırma bağlayıcısı qüvvətləndirici ədat var. Tamamilə doğrudur. Hələ ki, itkisiz irəliyirsiniz. Növbəti seçim tovuzlardadır. Buyurun. Fizika fənni. Sual belədir. Mərminin kütləsinin 2 kilogram, sürətinin 300 metr saniyə olduğunu bilərək, üfüqi istiqamətdə atəş zamanı 400 kilogram kütləli topun aldığı sürəti hesablayın. Mərminin kütləsinin 2 kilogram, sürətinin 300 metr saniyə olduğunu bilərək, üfüqi istiqamətdə atəş zamanı 400 kilogram kütləli topun aldığı sürəti hesablayın. Sürtünmə qüvvələri nəzərə alın. Mərminin kütləsi deyil, burada 2 kilogramdır, sürətin 300 metr bölək saniyədir. Bunu da atəş zamanı 400 kilogram kütləli topun aldığı sürətlə hesablayanda deməli, burada əsasən impulsa görə hesablanır. M1-V1 bərabərdir M2-V2, burada da elə bir 2-300-ə vurulur. Yəni, burada həmin alınan rəqəm 400-ə bölünür və bu zaman 1,5. 1,5 nə? Metr bölək saniyə. Metr saniyə. Rəqib komanda. 150 metr. 150 metr saniyədir. 1,5-də bölünəndə 1,5 qalır. Və
Ne düşünürsünüz? Cevap nedir? 1,5. Siz de böyle düşünürsünüz. Ateş zamanı 400 kilogram kütləli topun aldığı sürət 1,5 metr saniye. Doğrudur. Tovuzlar bu sualımıza da doğru cevap verdiler. İndi görək gəncəllərin növbəti seçimi nədir? Buyurun. Ədəbiyyat. Diqqətli olun, ədəbiyyatdan sual gəlir, sual belədir. Koroğlu eposunda aşıq şiirinin hansı janrlarından istifadə olunub? Koroğlu eposunda aşıq şiirinin hansı janrlarından istifadə olunub? Qoşma və cəraylı. Qoşma və cəraylı. Mən sizin cavabınızı qəbul elədim. Rəqib komanda nə düşünür? Cəraylı, qoşma və başqa heç bir janrdan istifadə edilməyib. Elə deyilmi? Koroğlu eposunda aşıq şiirinin qoşma cəraylı. Doğrudur. Amma üçüncü yaddan çıxdı. Təciniz. Qoşma, cəraylı və təciniz. Hər iki komandan alqışlayaq. Çox təəssüf. Espri bu sualımıza doğru cavab tapa bilmədi. Növbəti seçim tovuzlulardadır. Buyurun. Biologiya. Diqqətli olun. Biologiyadan sual. Qeyri-irsi dəyişkənlik necə adlanır? Qeyri-irsi dəyişkənlik sizcə necə adlanır? Qeyri-irsi dəyişkənlik modifikasiya dəyişkənliyi adlanır. Modifikasiya? Aha. Rəqib komanda. Həmfikirim. Gəncəllər də tovuzlularla həmfikirdir. Qeyri-irsi dəyişkənlik modifikasiya adlanır. Tamamilə doğrudur. Nəticələr bərabərliyə doğru gedir. Amma hələlik ikinci turu yekunlaşdırmamışıq. Növbəti seçim Gəncəllərdə. Buyurun. Riyaziyyat fəni. Riyaziyyatdan sual. Bir şəhərdən eyni istiqamətdə iki qatar yola düşür. Birinci qatar 1 saatda 36 kilometr, ikinci 1 saatda 48 kilometr yol qət edir. Birinci qatarın ikincidən 2 saat əvvəl yola düşdüyü məlumdursa, ikinci qatar birinciyə neçə saatdan sonra çatar? Bir şəhərdən eyni istiqamətdə 2 qatar yola düşür. Birinci qatar 1 saatda 36 kilometr, ikinci isə 1 saatda 48 kilometr yol qət edir. Birinci qatarın ikincidən 2 saat əvvəl yola düşdüyü məlumdursa, ikinci qatar birinciyə neçə saatdan sonra çatar? Dört saat müddətini. Dört saat düşünürsünüz. Tovuzlular? 3 saat 36 dəqiqə. 3 saat 36 dəqiqə. Yəni düşünürsünüz ki, birinci qatarın ikincidən 2 saat əvvəl yola düşdüyü məlumdursa, ikinci qatar birinciyə 3 saat 36 dəqiqəyə çatar. İkinci qatar birinciyə 6 saat sonra çatar. Cavab belə idi. Alqışlayaq hər iki komandanı. Çox təəssüf. Sualımıza cavab verilmədi. Doğru cavab verilmədi. İki fənnimiz qalır. İnformatika və kimya. Tovuzlular bunlardan hansını seçir? Kimya. Diqqətli olun. Sual belədir. 9,4 qram fenolla reaksiyaya neçə qram 8% natrium OH məhlulu sərf olunar? 9,4 qram fenolla reaksiyaya neçə qram 8% natrium OH məhlulu sərf olunar? Deməli fenolun formulu, deməli benzonu hidroksit qrupu əlavə hidroksit qrupu birləşmiş bu fenol qrupudur. Deməli 9,4 qram fenolla reaksiyasından natrium OH-la fenolun reaksiyasından deməli bu zaman benzonun deməli burada yəni o natrium, yəni natrium duzu alınır. Bunun tapanda 9,4-ə x tapılır. Burada da 94-də də 40-dır. Burada qramını tapanda əsasən 4 qram tapılır. 8% məhlul deyilirsə, məhluldur deməli bu faiz hesablarında 4-ün 8%-dir, x-in də 100%-dir. Bu zaman da tapanda 200 qram alır. Cavab 200 qram, belə düşünürsünüz. Rəqib komanda, buyur. 20 qram. 9,4 qram fenol reaksiyaya 50 qram 8%-dən OH məhlulu sərf olunur. 50 qram. Çox təəssüf. Heç bir komanda doğru cavabı tapa bilmədi. Alqışlayaq. Cürültülü alqışlar.
Bir fənnimiz qalır. İnformatika fənni və informatikadan olan sualı mən gənclərə ünvanlayıram. Diqqətli olun, sual belədir. Windows sistemində sonuncu əməliyyatı yenidən təkrar etmək üçün hansı düymələrdən istifadə edilir? Windows sistemində sonuncu əməliyyatı yenidən təkrar etmək üçün hansı düymələrdən istifadə edilir? F5 düyməsi. F5 düyməsi. Siz düşünürsünüz ki, bu düymə ilə Windows sistemində sonuncu əməliyyat yenidən təkrarlanır. Rəqib komanda. Enter və F5. Enter və? F5. Enter və 5. Eləcə enter. Windows sistemində sonuncu əməliyyatı yenidən təkrar etmək üçün Ctrl Y düymələrindən istifadə edilir. Cavab belə idi. Hər halda alqışlayaq hər iki komandanı. Mən ümumilikdə 2 turdan sonra olan nəticələri açıqlayıram. Nəticələrimiz belədir. 2 turdan sonra Tovuz şəhər, Mahir Ələkbərov adına tam orta məktəb 17 xal. Onlar ikinci turda 3 sualımıza doğru cavab verdilər. Gəncə şəhər 14 nömrəli orta məktəb isə ümumilikdə 18 xal toplayıb. Və ikinci turda yalnız 2 sualımıza doğru cavab tapa bildi. 17-18, 1 xal fərqi var. Üçüncü tura start veririk. Üçüncü tur artıq həll edici tur olacaq. Əgər bu turda da xallar bərabərləşsə, o zaman mən ümumi suallara müraciət etməli olacağım. Üçüncü turun qaydaları belədir. Mən sualı səsləndirirəm və hansı komanda düyməciyi tez basarsa, o komanda da cavab vermək hüququ əldə edir. Hazırsınız? Başlayaq. Alqışlarınızla üçüncü turun ilk sualına keçirəm. Həyəcanlı turun ilk sualıdır. Bu sual Azərbaycan dili fənnindəndir. Sualımız belədir. Ancaq onu görmək istəyirəm cümləsində ədatın hansı məna növü işlənib? Gəncə, cavab. Məhdudlaşdırıcı. Məhdudlaşdırıcı. Biz də razıyıq. Siz də onlara razısınız. Məhdudlaşdırıcı ədat bu cümlədə işlənib. Tamamilə doğrudur. Gəncəllər, üçüncü turun ilk sualına doğru cavab verdilər. Amma hələ qarşıda 8 sualımız var. Diqqətli olun. Ədəbiyyatdan olan sual. Qasım bəy Zakir kəndli əsasnamələrində göstərilənlərin real həyatda yerinə yetirilməməsini hansı şeirində tənqid edir? Bax rədifli məktubunda. Bax rədifli məktubunda. Gəncəllər nə düşünür? Biz də həmfikirik. Siz də onlarla həmfikirsiniz. Bax rədifli məktubunda Tovuzlar belə düşündü. Cavab həqiqətən belədir. Bax rədifli məktubunda bu vəziyyəti tənqid edib və biologiya fənninə keçirəm. Diqqətli olun. Heyvan hüceyrəsinin xarici qılafı nə adlanır? Tovuz. Gəncə. Təəssüf. Təəssüf. Çox təəssüf. Komandalar çox gec cavab verdilər. Düyməciyi basmışdılar. Amma tərəddüd edilər və mənə cavab vermədilər ümumilikdə. Çox təəssüf, komandalar bir qədər tələsdilər bu sualımızda. Heyvan hüceyrəsinin xarici qılafı glikokalis adlanır. Cavab belə idi. Alqışlarla informatika fənninə keçirəm. Hər iki komanda diqqətli olsun. Prosesorun bir taktda emal etdiyi informasiya bitlərinin sayı necə adlanır? Prosesorun bir taktda emal etdiyi informasiya bitlərinin sayı necə adlanır? Sual belədir. Tovuzlar düyməciyi bastı. Buyurun. 8. 8 bit batdı olmağa prosto deli. 8. Sayı necə adlanır? Sual belə idi. Bit Söhbət bar. Mərtəbəlilikdən gedir. Mərtəbəlilik. Cavab belə idi. Alqışlarla keçid alaq 3-cü turun tarixdən olan sualına. Hər iki komanda diqqətli olsun. Bu sual həll edici ola bilər. Boyalı qablar mədəniyyəti. Tovuz. Son tunç dövr, orta tunç dövr. Mən sizin ilk cavabınızı ala bilərəm. Son tunç dövrü cavabını vermişdiniz. Gəncələr. Orta tunç. Orta tunç. Siz də belə düşünürsünüz. Son tunç
dövrü deyil, Orta Tunc dövrü. Tamamilə doğrudur gəncəllər. Tovuzlar bir qədər tələsdi. Diqqətli olmaq lazımdır uşaqlar. Və vaxt itirmədən keçək 3-cü turun coğrafiyadan olan sualına. Sual belədir. Hündürlüyə doğru temperaturun aşağı düşməsi bəzi hallarda pozulur. Yəni hündürlükdə temperatur gözlənilənlə yüksək olur. Bu hal nə adlanır? İnversiya. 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 Azərbaycanda taş dağlarında bu belə. Tovuzlular ilk olaraq düyməciyi basdılar. Gəncəllər nə düşünür? Temperatur inversiyası. Yəni sizin oğlanın cavabını təkrarlayırsınız. Həm fikirik. Həm fikirsiniz. Hündürlüyə doğru temperaturun aşağı düşməsi bəzi hallarda pozulur. Yəni hündürlükdə temperatur gözləndən yüksək olur. Bu hal... Bu sualın cavabı ekrana gəlsin. Siz də baxın. Cavab nədir? Temperaturun versiyası tovuzlar tamamilə doğrudur. Hər iki komanda əslində bu suala doğru cavab verdilər, amma tovuzlar cəld oldular və doğru cavabı tapdılar. Fizika fənnə keçirəm, diqqət olun. Dinamometrin iş prinsipi hansı qanuna əsaslanır tovuz? Hook qanuna. Hook qanuna. Biz də həm fikirik də hook qanunu. Hook qanunu dediniz. Auditoriya, razısınız, alqışlayın. Tamamilə doğrudur hook qanunu. Söhbət bu qanundan gedirdi. Tovuzlular bir qədər aktivdirlər 3-cü turda. Gəncəllər, diqqətli olun. Tovuzlular isə siz isə arxayınlaşmayın. Kimyadan sual gəlir. Sual belədir. H2SO4 turşusu necə okunur? Tovuz. Sulfat turşusu. H2SO4 turşusu əslində sulfat turşusu adlanır. Tamamilə doğrudur tovuzlular. Və nəhayət gəldik, çatdıq 3-cü turun sonuncu sualına. Bu sual riyaziyyat fənnindəndir. Son sual və son ümid. Hər iki komanda diqqətli olsun. Sual belədir. Çəkisi 36 kilogram olan mis və sink ərintisinin 45% misdir. Ərintinin üzərinə neçə kilogram mis əlavə etsək, alınan ərintinin 60% mis olar. Çəkisi 36 kilogram olan mis və sink ərintisinin 45% misdir. Ərintinin üzərinə neçə kilogram mis əlavə etsək, alınan ərintinin 60% mis olar. Gəncəllər. 27. 27. Yəni kilogram yoxsa 27 kilogram. Tovuzlar nə düşünür? Cavab 5.4. 5.4 cavabını verirsiniz. Çəkisi 36 kilogram olan mis və sink ərintisinin 45% misdir. Ərintinin üzərinə 13.5 kilogram mis əlavə etsək, alınan ərintinin 60% mis olar. Cavab belə idi. Çox təəssüf. Heç bir komanda bu sualın doğru cavabını tapa bilmədi. Və nəhayət mən 3 turdan sonra olan nəticələri açıqlayıram. Nəticələrimiz belədir. Tovuz şəhər, Mahirə Ləhbərov adına tam orta məktəb. 21 xal. Alqışlar. Gəncə şəhər, 14 nömrəli orta məktəb. 2 tur idi, qarşıdaydı. Və ümumilikdə 3 turdan sonra topladığı xalların sayı 20-dir. Hesab 21-20. Tovuz şəhər Mahirə Ləhbərov adına tam orta məktəb qalibdir. Alqışlar. Onu da qeyd edim ki, onlar bu qalibiyyətlə vaxtından əvvəl, yəni qarşıdakı onun nəticəsindən asılı olmayaraq yarım final mərhələsinə adlayırlar. Bir daha alqışlayaq və qalib komandanı mərkəzə dəvət edirəm. Təşkilatı dəstək Bilik Körpüsü. Və beləliklə, bugünkü yarışmamızı da bitirdik. Çox maraqlı və gərgin bir oyun alındı. Tovuzlular, nə düşünürsən sən?
İndiyənə qədər bu yarışda 2-3 oyun keçirmişəm. Bu qədər həyəcan və sevinç hissi bir arada yaşamamışam. Bəlkə də bu son mübarizənin son həddinə yaşamaq, yəni axırıncı dəqiqə qədər bu qədər bir-bir ilə yaxın rəqibdən oynamaq bura çətinlik də gətirdi bizə. Amma hər bir insan çətinliklər görə-görə asanlıqlara mübarizə apara bilər. Bugün bildiyimiz kimi Svetlana, yəni Svetə daha çox yük düşürdü. Tək olaraq 3 fəndən digər komanda 2 yoldaşına qarşı yarışırdı. O tam təqdirə layiq yarış çıxartdı. Bizə baxanda digərlər də möhtəşəm yarış çıxardı. Həmçinin mən keçən dəfə biz bu vəziyyət çək, bura kim gətirə Rasim müəllimə dərindən təşəkkürümü bildirirəm. Həyəcanlıyam, çox danışa bilmirəm. Sevinçlisi. Növbəti iştirakçı. Səncə əmin idinmi sən qalib gələcəksən? Çünki 2 tur arxadaydınız və 3-cü turda gəldiniz qalib oldunuz. Biz əsasən bu qalibdə birinci və ikinci tur bizim məğlub olarkən bizim aramızda birlik yarandı, optimist olmaq fikri yarandı. İkinci və üçüncü turda biliyimiz və burada taktika işlətməklə qalibiyyətə doğru yönəldi. Və üçüncü turda yenə deyirəm çox gərgin mübarizə baş verdi. Biz əvvəl ikinci turun, birinci turun sonlarında məğlub olacağımızı hiss etdik. Ancaq birlik burada bizə kömək etdi və mən ən başçası olaraq bu sevinci və bu gərginliyi bizə bu hissi yaratmaqda kömək edən Gəncə bu televiziyası rəhbərliyinə, bu layihə buna kömək etdiyi üçün təşəkkür edirəm. Və başda Rasim Vəli və Namiq Əliyev olmaqla bizə kömək elədikləri, təşkil elədikləri üçün onlara təşəkkür edirəm. Sağ olsun ki, onlar gəncliyin arxasındadırlar. Onlar olmasaydı biz bəlkə də bu yarışda iştirak edə bilməzdik. Sağ olun. Çox həyəcanlısan. Və növbəti iştirakçı, sən ilk dəfə qoşuldun və rəqib haqqında nə düşünürsən? Güclü rəqib idi. Güclü rəqib idi əlbəttə. Onlar 2 tur qarşıdaydı və siz sonda ümumi nəticədə onları üstələdiniz. Sizcə onların növbəti mərhələ, yəni yarım final mərhələsinə adlamaq şansı varmı? Çox, var. Çox? Onları ən azı neçənci yerdə görürsünüz gəncələri? 2. Birinci bəs? Özünüz. Və Sveta, səncə qələbə qazanmaq üçün ilk növbədə nə lazımdır? Bilik, bilikdən başqa? Özünə inam. Bilik və özünə inam. İştirakçılarımız, qalib komanda belə düşünür. Məhz bu xüsusiyyəti özünüzə aşılamağa çalışın. Və daim qələbə sizinlə olacaq. Bugün isə bu qədər. Bizi izləyin və suallarımıza doğru cavab tapmağa çalışın. Sağ olun, salamat qalın.